Tamam. Ben Arzu Yaşar kızım. Bugün sizinle Pestalozis Merkezi'nin kitabından, Dyson Lambert'in olan kitabından 10 tane kol serçe meselemiz var burada. Bunların izahına birlikte bakalım. Birinci meseleyle başlayalım. Birinci gövden 3 gaz uçtu. İkinci gövden 5 gaz, birinci göl uçsa her iki gölde beraber sayıca gaz olur. İkinci gölde 20 gaz kalarsa evvelce birinci gölde neçe gaz var idi? Deməli, burada gəlin göstereyim. Bu birinci göl, bu da ikinci göl. Düzdür mü? Bilmirik bunlarda ne qədərdir. Deyir, birinci göldən 3 gaz uçdu getdi. İkinci göldən 5 gaz birinci göle keçdi. Her ikisinde beraber sayıda gaz olar. İkinci gölde burada 20 gaz kalarsa. Ve daha sonra burada bir cümle işlerdir. Deyir ki, beraber sayıda gaz olar. Demek burada da 20 olub. Burada 20 deyse burada. İndi, demek ikinci gölde olub 20 üstə gəl 5, 25. Birinci gölde olub 20 çıx 5, üstə gəl 3. Yəni 18. Bizə nə soruşur? Birinci göldə neçə qaz var? 18 B variantı. Bu qədər asan, heç bir tənlik falan qurmadan tez bazar həll yolunu tapa bilərik. İkinci suala keçək. Deyir, iki ağacda cəmi 30 sərçə var. Birinci ağacdan iki sərçə, ikinci ağaca keçsə, hər iki ağacda bərabər sayda sərçə olar. Yenə iki dənə belə boşluğuna çəkirəm. Cəmi 30 sərçə var. İkisində birlikdə 30 sərçə var. Birinci ağacdan 2 sərçə ikinci ağaca. Buradan ikisi çıxıb bura keçsə, hər iki ağacda bərabər sayda sərçə olar. Yəni 30, ikisi çıxıb, yenə də ikisi gəlib, heç bir şey dəyişməyib. Yenə də burada 30 sərçə var. Bərabər sayda olar. Ona görə 30'u 2 yerə bölürük. Deməli, burada da 15 oldu, burada da 15 oldu. Əvvəlcə her ağaçta ne kadar sərçə olduğunu tapaq. Deməli 15 üstə gəlir ki 17, 15 çıxır ki 13. Deməli olub 17 və 13. Yəni ikinci testimizin düzgün cavabı A variantı. Keçək üçüncü testdən. İki sinifdə 30 şagird var. Birinci sinif, ikinci sinif. Yenə də 30 şagird var. Aha. 30 şagird var. Birinci sinifden ikinci sinife 5 şagird keçdikten sonra 5 nəfər şagird birinciden çıxdı, ikinciye geldi. Beraber sayda şagird oldu. Yine de 30 çıx 5 üstə gəl 5. Hiçbir şey değişmiyor. Yine de bu sinif burada. İki sinifde 30 şagird var. Beraber sözüne göre 32 yere bölürüm olur 15. Deməli burada da olub 15, burada da olub 15. Gəl hesaplayaq. Birinci de 15 üstə gəl 5, ikinci de 15 çıx 5, 10. Əvvəlcə birinci sinifdə neçə şagird var idi? 20. Soruşsaydı əvvəlcə ikinci sinifdə neçə şagird var idi? Cavab 10 olardı. Deməli dördüncü test. Bir daha çox özür istəyirəm. Özür hesab edin. Deməli, neçənci testdəyik? Belki düzəldim ekranı. Aha. Deməli, 3-ün 4-də. 4 fermada 12 toyuq kəsdilər. 4 fermada 1, 2, 3, 4. Kəsilən toyuqların yarısını Əhməd aldı. Əhməd alan toyuqlar fermada qalan. Hə, burada birinci, ikinci, üçüncü, dördüncü söhbəti yoxdur. Aha, toyuqların yarısını Əhməd aldı. Deməli, 12-nin yarısı 6. Əhməd 6 dənə toyuq aldı. Əhməd alan toyuqlar fermada qalan toyuqların 4-də 1-i olarsa. Deməli, 4-də 1 hissəsi 6 olan ədədi tapmaq üçün 4-də 1 hissəsi 6 olan ədədi tapmaq üçün 6-yı 1-ə bölüb 4-ə vururuq 24. Bu qalandı. Qalan. Diqqətli olun.
Bizden ne soruyor? Bir, permada vəzi neçə toyuq olub? 24-ü qalıb, 12-sini də kəsdilər. Deməli, onda əvvəlcə burada neçə toyuq olub? 36. Dördüncü testimizin düzgün cevabı D variantı. Diqqətli olun, 24 de cevaplarda var şərt. Bu 24 qalandı. 12 kəsiləndi. Bizden əvvəl, yəni cəmi soruşur. Beşinci testə baxaq. Qoz ağacından əvvəl 50 qarğa uçdu, sonra 10 qarğa ağaca qondu. Bundan sonra ağacda olan quşlar əvvəlki quşların 3-də 1-i qədər oldu. Əvvəlcə ağacda neçə qarğa var idi? Deməli, burada neçə dənədir bilmirəm. 50 qarğa uçdu, sonra 10 qarğa ağaca qondu. Bundan sonra ağacda olan quşlar 50-si gedib 10-u gəldi. Ağacda olan quşlar əvvəlki quşların 3-də 1-i qədər oldu. Yəni, ümumi əvvəl x idi. Düzdürmü? X-dan 50-si gedib 10-u gəldi, oldu x-çıq 40. Bundan sonra ağacda olan quşlar əvvəlki quşların x-in 3-də 1-i qədər oldu. Çarpaz şəkildə. Bura 1 yazsaq ve çarpaz şekilde hülleleysek belə bir tane yanılır. 3 vurulsun x çıxır, bərabərdir. 1 vurulsun x. Yəni 3x çıx 120 bərabərdir x'a. 2x bərabərdir 120'ye. X da bərabərdir 60. Bizden ne sorulur? Deyir, əvvəl ağaçda neçə qarğa var idi? Cevab oldu 60 C variantı. Daha sonra... Altıncı sual, zooparkda iki qəfəsdə, iki dənə qəfəsdir. İndi birinci, ikinci söhbəti gəldi. İkinci qəfəsdən üç dovşanı birinci qəfəsə saldılar. Hər iki qəfəsdə bərabər sayda dovşan olur. Əgər zooparkda 40 dovşan varsa, ümumi 40 dənə dovşan var. Yəni 40 üstə gəl 3 çıx 3, heç nə dəyişməyib, yenə də 40-dır. Və bərabər sayda dediyinə görə 42-yə bölürəm 20. Burada da 20, burada da 20. İndi tapaq. 20 çıx 3, 17. 20 üstə gəl 3, 23. Bizə nə soruşur? Hər qəfəsdə neçə dovşan var idi? 17 və 23. A variantı. İki sinifdə cəmi 30 şagird var. Yenə birinci sinif, ikinci sinif. Düzdür mü? Cəmi 30 şagird var. Əgər birinci sinifdən 6 şagird ikinci sinifə keçsə, 30 çıx 6 üstə gəl 6. Yenə də şagird sayı 30 oldu. Heç nə dəyişmədi ki? Yox. İkinci sinifdə birinci sinifdəkindən 2 dəfə çox şagird olar. Amma burada üçü tənlik qururam. Keçsə, burada dayandım. İkinci sinifdə birinci sinifdəkindən İkinci sinifdə birinci sinifdəkindən iki dəfə çox olar. Bu x-sa bu 2x. Bunların da cəmi bizə nə verir? 30. Çünki yenə cəmi 30 uşaq var. 3x bərabər də 30x bərabər də 10. Yəni birinci sinifdə oldu 10, ikinci sinifdə 2x 20. Bunu bura yazıram. Birinci sinifdə oldu 10, ikinci sinifdə oldu 20. Əvvəlcə birinci sinifdə neçə uşaq var idi? 10 üstə gəl 6, 16. Əvvəlcə ikinci sinifdə soruşsaydı 20 çıx 6, 14. Bizdən birincini soruşur, cavab olur D variantı. Sonra. Səkkizinci sual. Metro qatarından 10 nəfər düşüb. 22 nəfər mindi. Növbəti dayanacaqda daha 3 nəfər düşəndən sonra vaqonda 65 nəfər qaldı. Əvvəlcə qatarda neçə nəfər var idi? Geriyə hesablayırıq. 65 üstə gəl 3, çıx 22, üstə gəl 10. İşarələr dəyişir. Çıx, üstə gəl olur, üstə gəl, çıx olur, çıx, üstə gəl. 65-in üstə 3, 68. 68-dən çıxsaq 22, 46, 46-ın üstə 10 gələrik. Cavab olar 56, yəni A variantı. 9-cu testə baxaq. 2 qəfəsdə 57 quş var. Yenə də bizim. Aha, bu bizim birinci qəfəs, bu isə ikinci qəfəs. 57 quş var. Birinci qəfəsdən 5 quş uçub getdi. 2 quş ikinci qəfəsə keçdi. 2 quş
Buradan çıkıp Burak geçti. Başa düştünüz. Beşi uçup gelir. İkisi ikinciden birinciye geçip. Ona kuş tane de oldu. Gel hesaplayalım. 57 çık 5 çık 2 üstte gel 2. Yani burada oldu 52. Çünkü o 5 tane uçup gelene çıkarız. İkisi yeri değişip diye yine de kafeste olup 52. Bundan sonra kafeste eğimi saydı sözüne göre. 52 2 kafes var. 2'ye bölüm 26. Burada yazdıram 26. Burada yazdıram 26. İndi hesaplı ya. 26'ın üstü 2, 28. 28'ün üstü 5, 33. 26 çık 2, 24. Birincini soruşur. Birinci de evvel olup 33. İkincini soruşsaydı cevap olardı 24. Ve sonuncu testimize de bakalım. 3 vagonda cemi 250 adam var. 3 tane vagon şekli çekirem size. 1, 2, 3. Aha. Birinci vagondan 40 adam düştü. Daha sonra ikinci vagondan birinci vagona, ikinci vagondan birinci vagona 10 nefer. 10 nefer buradan bura. İkinciden çıkıp birinciye. Üçüncü vagondan ikinci vagona 5 nefer. Üçüncüden 5 nefer çıktı, düştü ikinciye bindi. Bundan sonra her vagonda beraber sayıda adam oldu. Yine de ümumi 250'di. Bunların hamısını hesaplayarak 250 çık 40, üste gel 10. Babaları yazdım. Sonra çık 10, üste gel 5. Bunları da yazdım ve çık 5. Burada fikir verirseniz bu onlardı, beşlerdi bir ehemmiyet değişmir. Çünkü buradan belediğimde birden 2'ye geçir, 2'den 3'e geçir. Yani ümumi sayı değişmir. Kaldı 210. 210'u da 3 vagon beraber sayıda adam oldu dediğine göre 3 vagon arasında bölürüm. Burada yazdım 70, burada yazdım 70 ve burada 70. Şimdi hamısını hesaplayalım. Düzü bu tekçe bizden birincini sor çünkü biz hamısını hesaplayalım. 70 çık 10, 60, 60 üstte gel 40, burada olup 100. 70 çık 5, 65, 65 üstte gel 10, 75, 70 üstte gel 5, burada olup 75. Evvelce birinci vagonda olup 100. Yani 10. testimizin de düzgün cevabı C varyantı. Demeli 12 dergi 10 tane test. Yani maksimum çalışan en sade, en rahat, en başa düşeceği şekilde izahlar veririm ki bu derse bakmağa itirdiğimiz zamanda doğrudan da bir şey öğreniriz. Her birimize uğurlar arz ederim. İnşallah nöbeti izahlarda görüşürüz.